Təbiəti qoruyaq məşğulluq layihəsi çərçivəsində milli parklarda işlər başlayıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Məşğulluq Agentliyi Dost İş Mərkəzi ilə birgə Təbiəti Qoruyaq adlı yeni məşğulluq layihəsi həyata keçirilir. Layihəyə ilk olaraq Bakı, Sumqayıt, Şəki, Lənkəran şəhərləri, Beyləqan, Quba, Şamaxı, Tərtər və Bərdə rayonlarında yerləşən Şəhidlər xiyabanlarında təmizlik və abadlıq işlərinin aparılması ilə start verilib. Növbəti mərhələdə Göygöl rayonu üzrə Göygöl və Maralgöl Milli Parkında da işlərə başlanılıb. Paralel olaraq Lənkəran rayonu üzrə Hirkan Milli Parkı, Səlyan rayonu üzrə Şirvan Milli Parkında da təmizlik və abadlıq işləri həyata keçirilir. Layihənin əsas məqsədi ictimai yerlərin abadlaşdırılması, ekoloji təmizliyə və yaşıllıqların artırılmasına töhfə verilməsidir.